Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Söyləş proqramının növbəti buraxılışında yenə də sizinlik. Bugün maraqlı bir söyləşimizi sizə təqdim edəcəyik ki, şeydən təminatsız olaraq vətənimizin bütövlüyü adına, bütöv Azərbaycan adına o insan Azərbaycandan Rusiyaya gedərək, öz dostları ilə bərabər təbii ki, bizi tarixi yurdumuz olan İrəvan xanlığı haqqında müəyyən araşdırmalar aparır və çox nəfis tərtibatda bir xəritə ortaya çıxarıb. Hal-hazırda həmin şəxs, yəni Tofiq müəllim, Tofiq Həsənov həmin qeyd etdiyim kimi araşdırması və İrəvan Komitəsi İctimai Birliyinin həm də təsisçisi olub. Tofiq müəllim bizim studiyamızın qonağıdır. Tofiq bəy, xoş gəldiniz. Sağ olun. Tofiq bəy, bu ideya haradan formalaşdı? Yəni bizim cəmiyyətdə bugün mənəvi problemlər, yəni maddi problemlər o qədərdir ki, bizə mənəvi problemləri öz ağuşuna alıb, yəni cəmiyyət geri şeydən bu maddi problemlər içərisində bir də tarixi torpaqlarımızla bağlı düşüncə əslində aparılan siyasətin bir də tərkib hissəsi odur ki, biz öz tarixi torpaqlarımıza qayıda bilməyəm, amma sizin bu təşəbbüsünüz geri şeydən təqdir olunması bir təşəbbüsdür və haradan bu ideya gəldi sizə? Əvvələ salamlayıram hamını, dəvətiniz üçün çox təşəkkür edirəm. Bu ideya 5 il bundan qabaq bu ideya mən, yəni bu xəritəni mən görmüşəm daha doğrusu. Əvvəllər mən diaspora təşkilatlarına əməkdaşlıq edirdim. Bir dəfə tədbirlə bağlı getmişdim Moskvaya. Mən Moskvada, demək olar ki, haradasa bu fasilə vaxtı dedik yerə çörək yeyə, getdik bir yerə çörək yeməyə. Rus adında olan bir kafe idi da, belə restoran kimi. 4 nəfər getdik. Getdik, orada oturduq ki, çörək yeyək. Nəsə, bizə o qulluq olunan müddətdə gözüm birdən divara sataşdı. Baxdım, gördüm ki, rus dilində yazılıb, İrəvan xanının xəritəsi yazılıb. Xəritə İrəvanski xanısdır. Belə mənim özüm də çox diqqətimi cəlb elədi. Durdum, yaxından baxdım, gördüm ki, bu xəritədir. Bu xəritədə, bu xəritənin içində deməli, bizim qədimi əzəli torpağımız olan İrəvan xanlığının xəritəsidir və orada bütün adlar hamısı dəyişdirilmiş haldadır. Sözün düzü, məndə bu biraz çox təəccüb doğurdu. Dedim ki, bu haradan bu xəritə gəlib, bura çıxıb, bunu kim cızıb, kim tərtib eləyib. O, bizə qulluq edən xanımdan soruşdum ki, bəs bu xəritə haradan əmələ gəlib, bu haradan gəlib sizdədir. Dedi ki, bəs bu xəritəni buranın böyüyü gətirib, burada asıqdır. Dedim, bax, buranın böyüyü kimdir? Dedi, erməni əsildi bir insandır. Mən heç nə demədim, sözünüz biraz da qanımda qaraldı. Dedim, bax, bu xəritədən başqa yerlərdə varmı? Dedi, var. Bizim neçə otaqlarımız var, hamısında var. Deməli, mən Moskvadan gələndən sonra gəldim mən tarixin üstünə müraciət elədim. Dedim ki, bəs bu xəritə belə-belə bir şey görmüşəm. Bu xəritə var sizdə yoxsa yox? Dedi, var, bizdə var, arxivdə var bu xəritə. O xəritəni demək olar ki, tarix institutunun əməkdaşlarından bir yerdə təzdən o xəritə işlənilib, o xəritə üzə çıxıb. O xəritənin mənbəsi demək olar ki, bizim Azərbaycan tarix institutunun xəritəsi deyil o. O 1799-cu ildə tərtib edilmiş və 1899-cu ildə cızılmış bir xəritədir. Bunu Rus tarixçiləri tərəfindən Tiflis şəhərində bu xəritəni tərtib ediblər. Kimsə yardımcı oldu, mənbələr əldə olmasın? Tarix institutu. Orada Cəbi müəllim sağ olsun köməkliyi elədi. Ondan sonra Nazim Mustafa köməkliyi elədi. Yəni, demək olar ki, tarix institutunun hamısı, bütün işçiləri. Bəs bunun çap olunması üçün maddi vəsait yalnız özünüz əldə elədiniz? Deməli, maddi vəsaitə gələndə sözün düzü sizdə vaxtı mən özüm başladım xəritəni özüm çap eləməyə. Azərbaycanın bütün rayonlarının hamısını bir-bir gəzmişəm, icra hakimlərindən görüşmüşəm, bu xəritələrin hamısını... Dəstək oldular? Demək olar ki, dəstək oldular. Dəstək oldular, İsmaili rayonundan Mirdamət müəllim sağ olsun, o dəstək oldu. Yevlax rayonundan dəstək oldu, Gəncədən dəstək oldu, Xızıdan dəstək oldular. Yəni, oranın məktəblərinə paylanmaq üçün. Belə dəstək oldular. 4 dənə rayon, ondan sonra ancaq rayonların hamısını mən xəbərdar eləmişdim ki, yəni, bax, belə bir şey var. Məni əsas düşündürən başqa bir şeydir.
Demək, neçə illərdir bu hansı ki diaspor təşkilatlarına mən əməkdaşlığım barədə, yəni deməli biz mən Azərbaycan nağıllarını, Azərbaycan folklorunu xarici dillərə tərcümə elətdirib başqa-başqa dövlətlərə göndərirəm onu. Özüm də ki bir neçə sayda kitabın müəllifiyəm. Əlavə dəstəklər ibtidai sinflər üçün. Var mı Azərbaycan dəstə sistemində istifadə olunur? Əlavə dəstəklər də o. Azad satış da, yəni o mağazalarda var. Yəni Həsənov kitabını soruşsa, yəni deyərlər. Bu məsələni mən belə gündəmə gətirmək istədim ki, biz bu ermənilər nə ağlarını, nə gəlirlər, nə fikirləşirlər, deyirlər ki, biz orada neçə ildir burada oluruq, neçə ildir burada oluruq. Hamısı yalan-yalan söhbətlərdir. Sonra başladılar ki, İrəvan şəhərinin 2800 ilini keçirtməyə. Bu İrəvan şəhərində 2800 yaşı yoxdur, 500 yaşı var bu İrəvan şəhərinin. Mən bir neçə, yəni bizim soydaşlarımıza müraciət elədim ki, bu işdə xaricdə yaşayanlar, bu işdə bizə köməklik eləsinlər ki, biz xaricdə bu xəritəni yaya bilək. Sağ olsun, oradan Fuad Malikoğlu Abbasov, məni, jurnalist, o məni dəvət edib Moskvaya 4 dəfə getmişəm, orada o xəritəni işıqlandırıb o. Azərbaycana gələndən sonra Reaksiya TV-də məni dəvət elədilər, Zahar Qəriboğlu. Zahar Qəriboğlu məni dəvət elədi, yəni bu xəritənin ictimailəşməsi ilə bağlı. O da həm də ki, çağırış elədi buradakı soydaşlarımıza ki, yəni bu xəritənin yayılmasında köməklik olsun. Tofiq müəllim, bu xəritə nə qədər tirajdan çap olunub indiyə qədər? Demək olar ki, indiyə qədər öz vəsaitimin hesabına 40 min dənədən çox mən bunu çap elətdim. Hamısı yayılıb mı? Hamısı yayılıb. Hamısı yayılma yayılıb. Yəni, rayonlarda, məktəblərə də yayılıb. Azərbaycanda mən bunu yaya bilməmişəm. Nəyə görə? Mən hər istədim ki, hər şəhərin, hər məsələn, Azərbaycanın öz vəsaiti hesabına bu xəritə yayınlansın, çap olunsun. Məsələn, Rusiyada yaşayan soydaşlarımız özləri bunu çap edir. Rusiyada Rusça, Azərbaycanda bəli, ana dilimizdə. Bu xəritə 8 dildə tərcümə olunur. Çox gözəl. Hətta erməni dilində də var bu xəritə. Olsun, maraqlı. Yox, çünki onlar da... Vacib dəstədir. İndi burada məsələ nədən ibarətdir? Bizdə biraz milli şuur çox geridə qalıb, yəni axsaqlamaq, axsaqlı milli şuurda. İmkan vermirlər milli şuurun inkişafına, Tofiq bəy. Milli şuurun inkişaf etdirilməsində, millileşmənin millətləşməyə imkan vermirlər. Problemimiz odur. Yox, mən sizdən bir bu mövzu barəsində bəlkə də razı olmaram. Mən nəyə görə bu sözləri deyirəm sizə? Deməli, bizim o yüzdən qonşularımız, özünüz bilirsiniz, onlar dünyanın hər yerində istədiyi şeyləri yaradırlar. Bəli. Hələ məni dəhşətə gətirən başqa bir şey oldu. Mən bir neçə il bundan qabaq gəldim ictimaiyyət qarşısında, həmən Zaurun televiziyasında, Reaksiya TV-də mən dedim ki, Moskvada Rusiyanın hər bir yerində ticarət mərkəzlərindən tutmuş, nə bilim, satılan mallardan tutmuş, produktlardan tutmuş, hamısının üstünə arçaq yazılıb, arçaq yazılıb. Deməli, bunlar Qarabağın adını dəyişir, yavaş-yavaş bunu dəyişirlər. Bəlkə də bir o qədər mavi burada əhəmiyyət verən olmadı. Bu səfər gedəndə başqa dəhşətə gəldim. Nəyə görsəyim yaxşıdır? Deməli, orada İrəvan yaddan çıxıb, Qarabağ yaddan çıxıb, başlayıblar bu gün bunlar Naxçıvanı ortaya gətirməyə. Bunlar Qarabağı ortaya gətirib saldılar, İrəvanı yaddan çıxartmaqdan ötəri. İndi də Naxçıvanı gətirib saldılar ortaya, Qarabağı yaddan çıxartmaqdan ötəri. Çünki ermənilərin Rusiya dövlətində Naxçıvan adına kilsələri var, Naxçıvan adına küçələri var, Naxçıvan adına icmaları var. Naxçıvan adına yaşayış masifləri var. Hələ üstəgəl Naxçıvan izmasından Moskva Dumasına deputatları da var. Biz nəyə görürük əvəzində? Biz heç nəyə. Mən nəyə görə istəyirəm, sizinlə razı deyirəm? O milli şuur barəsində. Ona görə ki, razı deyirəm ki, bizi, bu prosesdə hamısı bizim gözümüzün qabağında gedir. Tofiq bəy, razı olmamaq haqqınızdır təbii ki, amma ermənilərin o səviyyədə təşkilatlanmasında həm İrəvanın, yəni rəsmi İrəvanın, həm Amerikada, həm Fransada, həm dünyanın istənilən nöqtəsində yaşayan ermənilərin birbaşa rolları var. Bu məsələ ilə bağlı Azərbaycanda da konkret qurum var, Diaspora Komitəsi. Diaspora Komitəsi Rusiyada yaşayan soydaşlarımızı doğru düzgün təşkilatlandırsaydı, Avropada yaşayan soydaşlarımızı doğru düzgün təşkilatlandırsaydı, hakimiyyət maraqlarına deyil, dövlətçilik maraqlarına, milli maraqlarımıza yönəlik siyasət yeritsəydi bu ana qədər,
biz artıq bizim də icmalarımızın orada deputatları seçilər. Məsələn, İsveçdə bizim soydaşımız Güney Azərbaycandan İsveç parlamentinə deputat seçildi. Amma əminəm ki, onlar öz güclərinə seçildilər. İnsanlara biz də bu məsələdə təkan vermək lazımdır, Tofiq bəy. Məsələn, mən istəyərdim sizdən soruşam ki, bax bu, siz gör şeydən böyük təşəbbüsdür və soydaş proqramına, yəni 425 minə yaxın bizim abunəçimiz var kanal 10 üçün. Bu verilişin çıxarılması, bu xəritənin burada yayılmasının məqsədi budur ki, geniş edən siz böyük təşəbbüs göstərmişsiniz, vətəndaş mövqeyini ortaya qoymuşsunuz. Amma bunda bir də Azərbaycanın bununla bağlı dövlət büdcəsindən maliyyələşən diaspora komitəsi var. Sizə bunlar nə kömək elədilər, bunu bilmək istəyərdim şəxsən mən. Mən sizə sadalıyım. Mən dövlət qurumlarına mən müraciət eləmişəm. Prezident administrasiyasına müraciət eləmişdim. Onlar da bu işi tapşırmışdı Qarabağ icmasına. Bu hansı ki Rusiya gedən xəritələrdən onlar çap edib veriblər Qarabağ icması. Tural Gəncəliyevin köməkliyi ilə. Bax, bir də mənlə bir yerdə Yeganə Ələkbərova adlı bir qadın sözünüzü Zahar Qərboğlu bu məsələni qaldıranda o da öz maddi dəstəyini elə oldu ki, mənim telefonumu götürmüşdü, gəldik Elmlər Akademiyasının qabağında görüşdük. O gətirdi, ardasa bir 1000 dənə xəritənin çatının vəsaitini gətirdi, ödədi. Mən sonradan sözün düzgün çox təcrübə edirdim. Mən sonradan bildim ki, sən demən bu şəhid ailəsiymiş. Bunun yoldaşı da müharibədə şəhid olur. Gözəl millətiyik biz, Tofiq bəy. Bizim milləti sadəcə təşkilatlandırmaq yetərlidir. O millətimiz və bugün işğalda olan torpaqlarımızı da geri ala bilərik. Sabah, dünən bizim əzəli torpaqlarımız olan Zəngəzur və Göyçəyə də qayıda bilər. Yetər ki, millətimiz təşkilatlansın, millətimizin qarşısında doğru düzgün yol müəyyən olsun. Çox təəssüflər olsun ki, biz son 2-10 illikdə biz o yolu görmədik. Bax, problemlərimizin kökündə də budur. Mən sizə çox təşəkkür edirəm, Tofiq bəy. Mən istəyərdim ki, bu verilişimizdə hər kəs ki, bu xəritənin ərsiyə gəlməsində əmək olub, onlara təşəkkür edək. Bizim 1918-ci ildə Azərbaycan Cumhuriyyəti yaradılanda 9 minlik bir İrəvan xanlığımızın içərisində bir 9 mindən artıq olmazdı bir Ermənistan Cumhuriyyəti yaradıldı. Bugün isə Ermənistan Cumhuriyyətinin ərazisi 30 minə yaxındır. Zaman zaman Azərbaycandan parçaladılar, verdilər Ermənistana və bugün biz artıq, sizin demişkən, Naxçıvan üçün təhlükə var. Dağlıq Qarabağla bağlı savaşırıq, amma sabah Naxçıvanla olanda, yəni o bir farsların məşhur misalı vardır, ölümə məcbur elə qızdırmaya razı olsun. Bizə qarşı o siyasət həyata keçirilir, amma sizin kimi belə fədakar insanların təşəbbüsləri bizim ayaqda qalmağımıza çox önəmlidir. Bir də haqqa, hər şeyi dövlət eləməlidir, bu da vətəndaş məsuliyyəti lazımdır. Ona görə sizə təşəkkür edirəm. Mən sizə bir haşiyyə çıxım. Deməli, bizim tarixçimiz var, Nazim Mustafa. Biz ondan yaddaşlarda yaşayan İrəvan kitabçası hazırlamışıq, 120 səhifə. Bu sırf İrəvanla bağlı olan bir kitabçadır, cib kitabçası kimi. Həmin mən kitabçadan təxmini məni Türkiyə dəvət eləmişdi Zəfər Bayramında. Onda mən bu xəritədən aparmışdım. Bu ayın 17-ci də yenə dəvət ediblər, indi getməliyəm bura. Xəritə çap elətdirmişik ora. Anadolu Türkçəsində mi çap edədiniz onu? Yox, bizim dildə, bizim dildə, ancaq türkçə var, xəritə türkçə var. İndi, bəxil, mən sizə vurğuladım ki, çalışıram ki, bizim soydaşlarımız hansı ölkələrdə yaşayırlar, yəni bu xəritənin çapında, bu kitabın çapında onlar... Hər ölkənin öz dilində. Bəli, onlar dəstək olsunlar. Bu yaxında St. Petersburg-a getmişdim. Yəni, açıq isə bir söz deyim, belə başqa özür çıxmasın. Deməli, Rusiyada yaşayan çox soydaşlarımıza mən müraciət elədim. Hətta televiziya, yəni Fuad Abbasov vasitəsində çox müraciət elədim. Gəldim köməkliyə eləyən, əl-ələ verən bu xəritəni yayaq. Çünki sabahla biz heç nə subut elə bilmirik. Haqlısınız. 640 min Azərbaycanlı ailəsi təkcə Rusiyada yaşayır. 2 milyondan çox olur. 640 min ailənin 64-ü bilmir ki, İrəvan harada yerləşir, Göyçə haradadır, Qarabağ haradadır. Özü də o xəritənin içində tək bu İrəvanla bağlı deyil. Bu orada Qarabağla bağlıdır, Zəngəzurla bağlıdır.
Naxçıvanla bağlıdır. Orada göstərilib ki, ermənilər bura nə vaxt gəliblər və oradan necə Zəngəzura gəliblər, Qarabağa köç ediblər. Söhbət ondan gedir. Burada biz təkcə bu İrəvanı biz nəzərdə tutmuruq. Yəni, onların o təbliğatının qarşısını almaq üçün, onlar fakt yalan təbliğat aparırlar. Və biz bunda çox biraz zəifliyimizi göstəririk. Bir vətəndaş mövqeyi olaraq. Hər şeydə mən açıq söz deyim. İndi çox adamları mən görmüşəm. Çox söz verirlər. Bir də ki, vətən üçün nə etdim? Belə bir kitab hazırlayıram mən. Getdiyim bölgələrdə, yəni oradakı azərbaycanlarımızı axtarıb arayıram, həmin o kitaba salıram ki, gələcəkdə o kitabı, yəni o kitabı biz tarix üstündə işləyirik. Ki, yəni orada düşən insanlar o tarix üstündə düşsün, gələcəkdə bizim gənc nəsillər bilsinlər ki, bizim soydaşlarımız kimlər olub, harada yaşayırlar. Əslində fürsətlərdir. Hər kəs sizin kimi, bax, o fürsətləri dəyərləndirsə, görün nə qədər yol qət eləmiş olarıq, yəni milli zəmində, dövlətçiliyimiz yolunda, tarixi torpaqlarımızın cəmiyyətdə tanıtdırılması yolunda. Bugün Azərbaycanda tarix kitabları çap olunub ki, gər şeydən adam dilinə belə gətirməyə utanır. Amma gər şeydən bu, əgər elmi əsaslarla, tarix institutunun rəyi əsasında sizin xəritənizin çap olunması, həm bir vətəndaş kimi sizin təşəbbüsünüz təqdir olunmalıdır bu məsələdə, həm də bu təşəbbüslər artıq bir ənənəyə çevrilməlidir. Mənə elə gəlir ki, siz bir, bu sahədə də pionersiniz, buna görə də sizə təşəkkür edirəm. Mənə elə gəlir ki, əziz izləyicilərimiz, bizi dünyanın istənilən nöqtəsində soydaşlarımız izləyir. Geniş auditoriyamız var kanal 13 olaraq və mən buradan öz soydaşlarıma üzümü tuturam. İsveçdə, Norveçdə, Avropanın ayrı-ayrı nöqtələrində. Əgər bu xəritənin həmin ölkələrin dilində çap olunmasına könüllülər olsa, hələ bizim vasitəmizlə bir daha Tofiq müəllimə öz fikirlərinizi çatdıra bilərsiniz ki, hər bir ölkədə bu İrəvan tarixi torpağımız, bu xəritənin çap olunması və başqa layihələr də təbii ki, ola bilər. Bununla bağlı sizdən dəstək gözləyirik bu prosesə. Bu təkcə Tofiq müəllimin deyil, bu ümumiyyətlə bütövlüyümüzün nişanəsidir. Tariximizin yenidən gündəmə gətirilməsidir, yəni gerçək tariximizin. Bu yöndə soydaşlarımızdan yardım gözləyirik. Tofiq müəllim, sizə təşəkkür edirik. Çox sağ, icazə verməm, bir dənə hər şey çıxım. Yəni, mən öz araşdırmalarımda nəyə rast gəldim? Deməli, bizim istər daxildə, istər xaricdə yaşayan soydaşlarımızdan danışıram. Deməli, bu araşdırmalarda belə nəticəyə gəldim ki, mən öz soydaşlarımı 3 kateqoriya bölmüşəm. Hansı kateqoriyalardır? Biri var, həqiqətən vətəni qəlbən sevən, biri də var ki, zənglə sevir. Gərək, mən kimsə zəng vursun, desin ki, bu insana qarşıda. Biri də var ki, yalandan sevir, sözlə sevir. O da adam həmişə uçurma aparır. Çünki çox insanlar mən orada müraciət eləmişəm. Demək olar ki, 98%-i sözlə sevib, 1%-i zənglə sevib. O, bizim 1%-dəki qəlbdə sevib. O sevgi deyil. O sevgi deyil. Məşhur bir fransız psixologu var, Michel Foucault, deyir ki, hər cəmiyyətdə dəlliyi təyin edən hakimiyyətlərdir. Yəni, bizim cəmiyyətdə də tərbiyəni də, milli sevgini də, millətin dövlətinə, millətin vətəninə olan sevgisini də hakimiyyətlər müəyyən edir. Amma bizim üçün hakimiyyətin hər hansı bir göstərişinə gərək yoxdur. Bizdə də vətən sevgisi, bax, bu kiçik studiyamızda çalışırıq ki, bax, milli dəyərlərimizi qoruyaq. Siz də, sizə də yəqin kimsə deməyib, getmişsiniz sadə bir restoranda, xəritəni görmüşsünüz və vətəndaş mövqeyinizi ortaya qoymaq istəmişsiniz. Buna görə sizə təşəkkür edirəm. Bir daha, mən inanıram ki, bizim verilişimiz də bu xəritənin daha çox soydaşlarımızın arasında yayılmasını. Əslində, söhbət xəritədən getmir, bu bir ciddi vətəndaş mövqeyi ilə addımdır. Tarixi torpaqlarımızın, ədalətin bir daha yayılmasında bizim verilişimizin də önəmli payı olacaq, rol olacaq. Təşəkkür edirik, əziz rəyiklər. Soydaş proqramında daha bir görüşümüz sona çatdı. Bugünkü görüşümüzdə örmətli Tofiq Həsənov araşdırması, eyni zamanda müşahidə etdiyiniz bu xəritənin təsisçisi, yəni təşəbbüskarı və müəllifi ilə söhbət elədik. Sağ olun, sağ ola qalın. Sağ olun.